Heydar Ali'nin 150 yılı, yani 100 yaşı tamam olacak. Bu münasibetle tüm mekteplerde, tüm teşkilatlarda, təhsil müəssisələrində, başka yerlerdə Heydar Ali'nin 150 yılı ile əlaqədə dərin masalar, diskurslar, söhbətlər, rəsm sərgisi, şeir müsahibəsi, mahnı müsahibəsi keçirilir. Bugün biz de sizi gördük ki, dərin masa ətrafında Heydar Ali'nin Heydər Əliyev həmişə xalqının rifahını yaxşılaşdırması uğrunda mübarizə aparmışdı. Xalqla həmişə bir arada olmuşdu. Xalqın dərdi ilə, problemi ilə çox yaxından tanış olmuşdu. Xalq arasında olmuşdu həmişə. Və öz canından, qanından çox istəmişdi Azərbaycan xalqı. Bildim, İlham Əliyevdə 2023-cü ili Heydər Əliyev ili elan etmişdi. Azərbaycanın dahi oğlu Heydər Əliyev müstəqil Azərbaycanın qurulması üçün, yaranması üçün öz həyat və fəaliyyətini məhz Azərbaycan xalqına həsr etmiş. Ədalətə ədalətsiz heç də zarifayətmək olmaq. Hər bir insan həyatda öz yerini tapmalıdır. Heç kim əbədi qalır olmaq. Bu xalqın hər zəfəri bir ışık doğduyuz, bu vətənə gəlir. Səs verdi millətlə, söz verdi millətlə. Fərahda Azərbaycan, yüzün dolu bir məkan. Öksü olur bayrağı, öksü duran işlər. Azərbaycan adını, Azərbaycan adına yazdı dünyalara millətlər sırasında, gəmlər arasında. Bu adı əksdir sizi, qayalara, daşlara, ucalı yaddaşlara. Bilirəm ki, dinəmimiz bu günün keçmişi deyil, hər bir dövlətin bir şəxsiyyəti tarixin bəlişi deyil. Bir ölkəni qılaq etmək, bir insanın işi deyil. Allah səni özünə uğruna yaratmışdır, Heydər baba. Sənin dərdin Azərbaycan baş qoymada can verir. Azərbaycan, qarın, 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 qarın,